Qarabağ savaşından sonra Türkiyə-Azərbaycan qardaşlığı birliyi daha da yüksək illəyə qaldı. Hər yerdə Azərbaycan və Türkiyə bayraqları bir yerdə dalğalanır. Bu ürəkdən gələn duyğulardır. Bu əcdadlarımızdan qalan mirastır, onların vəsiyyətidir və bu zəmanəmizin tələbidir. Bizler melali de, sevinci de bir olan, sözde değil, özde kardeş olan iki devletiz, iki halkız. Göklerde nazlı nazlı dalgalanan hilallerimiz gibi bizler aynı inancı paylaşan asil bir milletin mensuplarıyız. Bundan sonra bölgede giden işler elbette ki Türkiye ve Azerbaycan'ın faal iştirakiyle ve izniyle aparılacak. Bakı ile Ankara karşıdaki daha büyük hedeflerine doğru inanla ilerleyir. Çoxşaxəli əməkdaşlıq, strateji tərəfdaşlıq 2021-ci ildə imzalanan Şuşa bəyannaməsi ilə həm də müttəfiqlik əsasında inkişaf edən və möhkəmlənən Azərbaycan-Türkiyə münasibətləri tarixi zirvəsini yaşayır. Şuşa bəyannaməsi ilə müttəfiqlik səviyyəsinə yüksəltdiyimiz ilişkilərimizi hər alanda geliştirmə kararlılığındayız. Şuşa başkonsolosluğumuzu istədiyiniz zaman açmaya hazırız. Qardaş dövlətlərin sarsılmaz birliyi, uğurlu əməkdaşlığı, yeni strateji planları, nəhəng layihələri ən nəhayət müəllifliyi ilə bölgənin gələcəyi müəyyənləşir. Azərbaycanla Türkiyənin indiyədək qlobal səviyyədə birgə reallaşdırdığı uğurlu işbirliyi bunun ən yaxşı nümunəsi və təcrübəsidir. Azərbaycanla Türkiyənin siyasi təşəbbüsləri, iqtisadiyyat, enerji, nəqliyyat sahələrindəki işbirliyi regional çərçivədən çıxaraq beynəlxalq səviyyəyə yüksəlib. Qlobal məkanda siyasi nüfuz qazandıran, iqtisadi qüdrətini şərtləndirən TAP, TANAP və digər nəhəng beynəlxalq neft-qaz layihələri Avropanın enerji xəritəsini dəyişib. Siyasi və iqtisadi əhəmiyyəti günü-gündən artan Bakı-Tbilisi-Qars nəqliyyat kommunikasiya layihəsinin isə coğrafi məkanı getdikcə genişlənir. Azərbaycanla Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Kars ve TANAP gibi dev projeleri beraberce tamamladık. Bu projeler ülkelerimizle birlikte tüm bölgenin refahına ve istikrarına katkı sağlıyor. Südabe Cahangirli, Namik Hüseynov, Aslı Haber.